Günən tentənəli açılışı olan Hərbi Qənimətlər Meydanı təkzə dağıdıcı silahların bir vaxtlar keçilmə sayılan istehkamların deyil, ilk növbədə torpağın üstü əvəzinə altında rahat yaşayan ermənikliyin şəkildir. Ora ziyarətə gələn milyonlarla Azərbaycanlı üçün düşmən ordusunun həqiqi simasının yeni adı 8 Noyabr prospektidir. Bəli, düz 30 il ərzində Qaraqabğ və ətraf ərazilər özü boyda qənimətlər parkı idi. Lakin düşmən o əraziləri özü üçün məzarlığa çevirdi. Müstəqil Azərbaycan dövlətinin son 100 illik tarixində ilk dəfə, o cümlədən keçmiş Sovet ölkələri çərçivəsində qələbiyyət və qənimətlər meydanı olan bir neçə ölkədən biriyik. Hərbi qənimətlər parkı olan London, Viyana, Paris isə 200 100 il əvvəlki tarixin irsini daşıyır. Faşizm üzərində qələbədə olduğu kimi 21-ci əsrdə Erməni əskəri texnikası ilə birgə təslim olmuşdu. O park milyonlarla insanımız üçün qəlb rahatlığı yeridir. Çünki 23 min şəhidimizin qisasının alındığı Erməni məzarlığıdır. Qalib ordumuzun birgə silahları ilə yaratdığı əsərdir. Ən yaxşı hərbi məktəbdir, institutdur, nəhayət ant yeridir. Çünki o texnika texnologiyaları, hərbi müdavimlər, gələcəyin generaları gəlib gerçək dərslər kimi öyrənəcəklər. 44 gündə hər an döyüş meydanlarından gözlədiyimiz xəbərlərin özü gəlib paytaxtımıza. O meydana gətirilməyən düşmən silahının öz başına endirildiyi digər kənnəmlər də var. Bu təkcə iqtisadi qazanç deyil, həm də həyatını itirə biləcək minlərlə insanımızın qorunması deməkdir. Ali Başkomandan qarşısında çıxış edən xüsusi təyinatlar qəhrəmanlıqla döyüşdikləri kimi həm də parlaq və təsirli nitq söylədilər. Natiqlik bacarıqlarını da göstərdilər. Heç bir partiya hərəkət qurup belə yüksək nüfuza malik deyil. Ona görə yox ki silahları yoxdur. Ona görə ki bütün millətimizin vahidliyini Canaq prezidentdən sonra təmsil edən yeganə gücdür. Bəli, ordumuz siyasətdən kənardadır. Lakin qalıb general və əskərlərimiz dövlətimizə təkcə silahla deyil, həm də hökumətdə, parlamentdə, icra hakimiyyəti orqanlarında dürüstlükləri, cəsarətləri və vətənpərvərlikləri ilə xidmət edəcəklər. Vaxtilə Atatürkün cümhuriyyət qurandan sonra ən böyük silahdaşları ordunun özü olmuşdu. İndi də Hylam Əliyevin ən güclü partiyası milyonlarla insanımızın Bu cümlədən heç bir siyasi qüvvənin fərq qoymadığı şanlı ordumuzdur. Erməni silahlı qüvvlərinsə cəmi 44 günlük canı var.